İzlediğiniz görüntüler ötən gün Biləcəri Binəqədi Memar Əcəmi marşrutu üzrə hərəkət edən 92 sayılı marşrut avtobusunda baş verib. 3 nəfər şəxs arasında baş verən əlbəyaxa davanın səbəbi hələ ki bəlli deyil. Hadisə şahidlərindən biri olan avtobus sürücüsü isə hər şeyin bir anda yaşandığını deyir. Mən gəldim, dayanacaqda dayandım, sərnişinləri düşürdüm mindirməyə. Bu vaxtı bir dənə ağırlısa 22-23 yaşında bir cavan oğlan bir qıçında çəkirdi belə. Yücürdü, mindi maşına. Mən tərpəzmək istəyəndə başqa bir yeni yetimə uşağı yenə çatdı maşına, başladı buyunu datmağa ki, gəl düş maşından yerdə söhbət edir. O da oturdu, durmaq istəmədi, başladı bu onu vurmağa, bu yeni yetimə cavan. Bunun dalıcan onun atası idi, bilmirəm babası, yaşlı bir kip, başqa bir nəfər də gəldilər, maşından datdılar oğlanı, düşürdülər. Mən də ayırmağa biraz çalışdıq elədi, onlar datdılar, sürüyə-sürüyə o düşürdülər maşından. Daxili İşlər Nazirliyindən Baku TV-yə verilən məlumatda bildirildi ki, həmin şəxslərin kimliyi müəyyənləşib. Sosial şəbəkələrdə yayılan görüntü tərəfimizdən araşdırılıb, şəxslər müəyyənləşdirilərək polis orqanına dəvət olunub. Araşdırmanın nəticəsindən asılı olaraq məsələyə hüquqi qiymət veriləcək. Faktla bağlı araşdırma aparılır.